Dünyada pnömoniya yolxanlarının sayı artmağa davam edir. Tibbdə sətəlcəm kimi tanınan pnömoniya ağciyər toxumasının iltihabı deməkdir. Müxtəlif viruslar və bakteriyalar pnömoniya səbəb ola bilər. Bu xəstəlik olan şəxslər narahatlıq, sinə ağrısı, nəfəs alma və tənəffüs çətinliyi hiss edir. Xəstəlik qanda oksigen səviyyəsinin azalması ilə daha ağır fəsaddar verə bilər. Ümumdünya Səhiyyə Təşkilatı qeyd edir ki, bu halların müayinəsi nəticəsində qeyri-adi mikrob və yaxud da virusa rast gəlinmir.